Ay Heydər, deyirəm ki, sən nəinki futbolçulara, heç bizim Xəzərin sürücüsü Siyavuşa da masterclass göstərə bilmədin. Ola bilər ki, bu sənin gözünün zəifliyindən irəli gəlir. Çünki gözün zəifdirsə, demək problem var və bu problemi aradan qaldırmaq lazımdır. Bu baxımdan isə səni mütləq olaraq elə növbəti qonağımızın yanına mütləq göndərəcəm ki, səni bir müayinələrdən keçirsin. Çünki bizim qonağımız elə belə qonaq deyil. Əbəs elə demirəm ki, o bizim qonağımız şou aləmini sevən və eyni zamanda bizimlə bərabər eyni dalğada ürəyə döyünən bir qonağımız var ki, o da ki, oftalmoloq, akuloplastik və eyni zamanda orbital rekonstruktiv cərrah doktor Loğman Hacı Bədəllidir. Xoş gəlib, səfa gətirmişsiniz, doktor. Sağ olun, təşəkkür edirəm. Sizə əbəs yerə deməyəm ki, bizim şou aləmin dostusuz. Çünki ürəyimiz eyni dalğada döyünür, elə deyilmi? Elədir, təşəkkür edirəm bir daha dəvətiniz üçün. Hər zaman, həmişə həkimlər dəvət olunduğu zaman xəstəliklərdən danışır. Amma biz bəzən unuduruq gözün əhəmiyyətini, gözün bizim həyatımızda rolunu. İnsan sağlığını, səhhətini o zaman başa düşür ki, xəstələnir. Onda bilirik ki, nə deməkdir sağlığımız. Göz də elədir. Yəni, göz xəstələndiyi zaman və ya hansısa bir problemlər üzə çıxdığı zaman biz onun qədrini, əhəmiyyətini başa düşürük. Elə bizim Heydər də deyirsən, görsüz gözünün əhəmiyyətini bilmir və deyirəm, mütləq sizin yanınıza bir müayinələri göndərəcəm. Amma bugün gəlin elə həqiqətən də gözəl bir sözsüz ki, gözün əhəmiyyətini, gözün də sərt xəstələnmə anları var. Yəni, ən azı insan orqanizmi, gözün hansısa bir problemləri olur, amma o problemləri biz yaşamadıqca, o problemlər bizi narahat etmədikcə, həkimə müraciət etmirik. Və bəlli bir yaş dönəmi var ki, o dönəmə çatdıqdan sonra yalnız deyirik ki, həkim gözümüz pis görür, bəs axı vaxtında gəlsəydin, gənc vaxtında problemin yeni-yenidir şaxələməyə başlayan vaxtında gəlsəydin, daha gözəl olar da deyilmi? Bax, bu gözün əhəmiyyətindən bugün danışaq, bizi izləyicilərimizə ən azı bu baxımdan marifləndirək. Hər kəs bilir ki, göz insan üçün fəaliyyəti nədən ibarətdir? Bizim fərqi yoxdur, ixtisas sahəsi nə olur olsun, böyük olsun, kiçik olsun, fərqi yoxdur. İnsanın gözündə hansısa bir problemlər olduqda və bu problemlərin dərəcəsi ağırlığından asılı olaraq biz həyat fəaliyyətimizdə, sənətimizdə, işimizdə, gücümüzdə böyük problemlər yaranır və fəaliyyətimiz demək olar ki, qüsurlu olur. Bu cəhətdən göz, digər tərəfdən insanın informasiyasının böyük bir hissəsini üzərinə götürür. Yəni, haradasa 80%-ə yaxın informasiyasını göz vasitəsilə alırıq. Biz oturub saatlarla bir nəyinsə haqqında danışa bilərik. Amma biz onu 10 saniyə baxmaqlar, o saatlarla danışılan informasiyanı 10 saniyə ərzində əldə edə bilərik. Yəni, göz o qədər əhəmiyyətlidir. Hər kəs də bilir ki, gözün vasitəsi ilə biz hərəkət edirik, gedirik, gəlirik, görürük. Doğrudan da, yəni biz o zaman gözümüzün yəni dəyərini bilirik ki, gözdə narahatçılıq yaranır. Hansısa bu fərqi yoxdur. Bu müxtəlif infeksiyon tipli xəstəlik olsun, allergik yönümlü olsun və yaxud da görmə qüsurları ilə bağlı bizim yoldaş dostumuz da eynək taxır və o daha özü bilər ki, eynəksiz necə görür və hansı problemlərlə üzləşir. Əkbər, səndə yaxını yoxsa uzağı görməkdə problemi? Məndə mənfi 2-dir. Minus 2, artıq uzaq görmə problemi var dostumuzda. O özü artıq canlı ifadə edə bilər ki, hansı fəaliyyətində eynəksiz, hansı problemlərlə üzləşir. Daha dəqiq deyə bilər. Yəni, bu cəhətdən hər kəs də təəssüflər olsun ki, bugünkü günün problemləri böyük bir texnologiyanın inkişafı, sənayi inkişafı və radiasiyanın böyük bir toplum olaraq artıqlığı insan gözlərində böyük problemlər yaradır. Amma doktor, bəzən elə olur ki, bax, Əkbərdə nəyə bəyəndim, bunu elə gözəl uyğunlaşdırıb ki, xüsusi bir imic yaradıb. Yəni, artıq Əkbərin bu özəlliklə, bu gözündə olan problemi artıq onun imicinə çevrilib. Yəni, bu ayrı bir mövzudur. Çünki, yəni, mən açqını... Eynəsiz özü təsəvvür etmirsən onu da, belə deyək də? Eynəsiz? Yox, təbii ki, yox. Yəni, mən artıq ucu... Özür istəyirəm, yəni məcburi onu istifadə edir. O istifadədən irəli gələrək artıq imic formalaşdırır. Düzdür. Yəni, belə bir formalar. Yəni, o da sevə-sevə məncə taxmaz onu, əlbəttə istəməz. Bəzən olur ki, biz bir çox hallarda olur ki, özümüzü imic olmaq üçün hər hansı bir eynələrdən, amma əlbəttə optik eynələrdən yox, adi eynələrdən istifadə edir. Amma mənə çox maraqlandıran birisiz nədir? Bu gözün quruluşu. Çünki ən azı insan ətrafda gördüklərinin cəmi 80%-ni mənimsəyib görə bilir. Yəni, sanki insan beyninə iki kamera yerləşdirilir. Yəni, gözün bu cür möcüzəvi bir funksiyası var. Bax, bu funksiyasına istəyirdim ki, siz bizə bir məlumat verəsiniz. Mən onu vurguladım bayaq.
Demək, göz həqiqətən də çox içinə girdikcə, o elmin içinə girdikcə insan həqiqətən möcüzələrlə qarşılaşır. İnsan orqanizmi yeganə orqandır ki, insan üç toxuma mənbəyindən əmələ gəlir. Ektoderma, mezoderma və endoderma. Yeganə orqandır ki, bu üç mayadan göz formalaşır. Həqiqətən çox mürəkkəb və funksional bir orqandır. Və bu funksiyalarından yenə deyirəm ki, biz gözü müayinə etdiyimiz zaman tək göz xəstəliklərini deyil, orqanizmdə baş verən prosesləri izləyə bilirik. Və digər bizim ixtisas sahibi olan həkimlərimiz xəstələrini pasiyentlərimizə yönəndirir ki, biz gözləri müayinə etməklə onlara işıq yolu, bir istiqamət verə bilirik ki, hansı orqanizmdə hansı proseslər gedir, xəstəliklərin hansı etaplarıdır. Yəni, bu qədər göz əhəmiyyətlidir digər xəstəliklər üçün də. Və eyni zamanda gözəl bir söz var, deyir, göz qəlbin aynasıdır. Dostlar, sizin gözünüzə, axı bizim bəylərimiz cəmi 3 saniyədən aşiq olmağı bacaran insanlardır. Doktor, bir deyin görəyə, bu idmançılarda da göz bu qədər əhəmiyyətlidir. Yəni, ən azından, axı onların gözləri necə qorumalıdırlar? Bax, bu məqamlar da var, axı. İdman növündən asılı olaraq gözə zərbələr olur. Onun da xüsusi qorumaq yöntəmləri var. Bu, yenə deyirəm ki, bu idman növlərindən çox əhəmiyyətlidir, asılıdır. Yəni, əgər orada zədəli bir idman növüdürsə, xüsusi diqqət etmək lazımdır. Bir də, əgər gözündə hansısa ciddi problemlər varsa, öncədən bu insan özü bilir, o gələcəkdə o hansısa bir idman növü seçdiyi zaman onu həkim icazəsi verilir ya verilmir. Yəni, bu çox əhəmiyyətlidir. Bəzən bizə müraciət edirlər. Gəlirlər, hansısa bir ağır idman növrü istəyir uşaqlarını qoymaq və o uşaqlarda hansısa bir ciddi problemlər var. Biz onları qətiyyətlə qarşısında deyənik ki, olmaz. Çünki böyük ağır gələcəkdə fəsadlar verə bilər. Amma başqa məsələlər var ki, yəni yoxluyuruq, məsəl üçün deyirik, hə, heç bir məhdudiyyət yoxdur. İdmançılarda da belədir. Yəni, bəzən ağır zədə almış halda bizə müraciət edirlər. Təəssüflər olsun, çox bir zədələr olur və böyük ağır əməliyyatlar keçirir. Amma əvvəlki idmanına qayda bilmir. Belə hallar da olur, baş verir. Və bəzən elə peşələr də var ki, həqiqətən də o gözün ümumiyyətlə əhəmiyyəti çox böyükdür. Yəni, ən azından rəngləri düzgün seçməyə bilmək lazımdır. Bəzən o deyir ki, daltonik ifadəsi, yəni əbəs yerə demirik ki, rəngləri belə seçməyən insanlar olur. Amma gözlərin hansı hissəsi hesabına biz rəngləri seçə bilirik? Bax, bu baxımdan bizi bir maarifləndirə bilərsiniz. Bu çox önəmli bir hissəsidir və mürəkkəb bir hissəsidir. Məsəl üçün, gözün bizim arxa təbəqəsi deyilən bir retinal təbəqəsi var, beyin təbəqəsi. O iki hissədən ibarətdir. Bu, yəni mərkəzi və periferik zona. Biz mərkəzi hissəsi ilə biz həm iti görürük, ən yaxşı gördüyümüz hissəsidir, həm günüz görürük, günüz gördüyümüz hissəsidir, həm də rəng bölümüdür. Gecə isə o periferik zona hissəsinə aid olan bir hissəsidir. Bizdə o dediyim beyin təbəqəsi iki hüceyrədən ibarətdir. Yəni, kolbacıq və çöpçüklər deyilən bir bölüm var. Biz o kolbacıq deyilən bir o mərkəzi zonada bir, ancaq o zonada olan bir hüceyrələrin hesabına rənglər ayrılır. Məsəl üçün, bugünkü gün həqiqətən alimlər hesablayır, hələ bugünkü bilinəndir və gələcəkdə bu arta da bilər. Biz rəng çalar etibarı ilə milyonlarla insan rəng çaları ayrı edə bilir. Biz onu hiss etmirik. Və yaxud da megapiks, belə deyək də, foto bilirlər onu. Məsələn, 576 megapiks insan gözü, yəni dəqiqliyi var. Biz hələ bugünkü gün texnologiyası, bəlkə də daha artıq imkanlara malikdir insan gözü. Dostlar, aranızda daltonik olan var? Yox. Rəngi seçməyən? Yox. Və sonda nə baş verir, doktor? İnsanlar daltonikı çevirilir, rəngləri seçə bilmirlər. Həmin dediyim o hüceyrələr ki, var, kolbacıq dediyimiz hüceyrələrin rəng duyumlarında. Zaur, nəyə gülürsün? Yəni, niyə daltonik olur? Yəni, bu həqiqətdir. Özü bizdən kimsə desə, hə? Əslində? İnan, özündə daltonik olur, boynunu almır. Var, boynu val. 100%. Heç mən bu sözü az eşitmişəm, rast gəlməmişəm. Əslində, Firxan, bu rəng seçimi, onların rəng duyumu və rəngləri bizə görə rəng seçə bilmir. Əslində, biz onları, o insan anadan gəlmə olduğu üçün onlarda fərqli bir, yenə deyirəm, görüntü forması var. Məsələn, nə yalan? Hansı rəngləri görürlər onda?
Onlar yenə deyirəm, bəzən o genetik defektlər görə, hüceyrə defektinin, xəstəliyin ağırlığına görə 1, 2 və yaxud da çox daltonizm dediyimiz bütün rəngləri ayırd edə bilmir. Bəzi xəstələr məsələn yaşılı, qırmızını ayırd edə bilmir, digərlərini ayırd edə bilir. Belə hallar olur, yəni fərqliliklərinə görə. Deyirlər ki, gözlər gözün aynasıdır. Bəs yaşadığımız negativ və pozitiv, belə deyək də, bu pozitiv hissləri gözlərimizə nə kimi təsir edir? Çox önəmli bir hissəsidir. Bu, tək göz həkiminə aid deyil, hər kəsi maraqlandıran mövzudur. Gözlər, belə deyərdim ki, maddi dünya ilə mənəvi dünyasında bir körpüdür. Biz, məsəl üçün, bu dünyanı gözlərimiz vasitəsilə görürük. Amma, belə deyək də, biz hisslərimizi, həyəcanımızı, emosiyalarımızı görə bilmirik. Onları insanın gözündə əks etdirir. Biz məsələn, hansısa bir insanın gözünə baxdığımız zaman onun içində olan o, dediyim o hissləri, o hal, ruhsal bir duyumları biz görə bilirik. Çox maraqlı bir şeydir. Yəni, ona görə də biz düşünürük ki, gözlər həqiqətən maddi və mənəvi dünya arasında bir körpüdür. Keçiddir. Ona görə o bir vurğulanır ki, gözlər qəlbin aynasıdır. O baxış anlamında belə düşünürük, belədir. Hı-hı.